21 oktyabr 2020-ci il Vətən müharibəsinin 25-ci gününü yaşayırdıq. Cəfpədən aldığımız qələbə xəbərləri ilə 30 illik işğal yaramız sağalırdı. Azərbaycan əskəri tarixi zəfərə hər gün bir az daha yaxınlaşırdı. Həmin gün nələr yaşadıq? Zəfər xronologiyasına bir yerdə nəzər salaq. 21 oktyabr 2020-ci ilin Vətən müharibəsinin 25-ci günü Dəmir yumruğu əks hücum əməliyyatımız Vətən müharibəsinin 25-ci günündə də sürətlə davam edirdi. Gecə saatlarından etibarən düşmən yenə öz xislətini göstərir, mülki infrastrukturlara, yaşayış evlərinə hədəf alırdı. Azərbaycan ordusu isə bunun cavabını döyüş meydanında verirdi. 30 illik işğalın son qoyulması və ərazi bütövlüyümüzün bərpası üçün çıxdığımız bu yolda qarşıya bir məqsəd qoyulmuşdu, ancaq irəli və budur Müzəffər Ali başkomandan daha bir müjdəli xəbər verir. Özünün Twitter səhifəsində Zəngilan rayonunun Mincivan qəsəbəsi və 13 kəndi, Xurama, Xumarlı, Sarıl, Babayla, 3-cü Ağalı, Hacallı, İdgün, Turabat, İçərimüşlan, Məlikliyə, Cahangirbəyli və Baharlı kəndlərinin, Füzuli rayonunun 3, Cəbrayıl rayonunun isə 8 kəndinin işğaldan azad edildiyini bildirir. Qarabağ Ermənistanın həm də informasiya və diplomatiya cəbhəsində məğlub olması ilə davam edirdi. Prezident Ilham Əliyev bu dəfə Yaponiyanın Nikkei qəzetinə müsahibə verir, həqiqətləri bir daha dünya ictimaiyyətinin diqqətinə çatdırır. Düşmənin 5-ci, 6-cı, 7-ci dağ atıcı alaylarının və 18-inci motor atıcı diviziyasının müdafiə olan bölmələri canlı qüvvə və döyüş texnikası itirərək geri çəkilməyə məcbur edilir. Çoxlu sayda silah, sursat və texnikalar bölmələrimiz tərəfindən qənimət götürülür. 5-ci dağıtıcı alayın artilleriya rəisiyə, artilleriya divizyon komandiri və 4-cü taborunun komandiri, taborun şəxsi heyəti ilə birlikdə məhv edilir. Azərbaycan hava hücumundan müdafiə bölmələri Füzuli və Tərtər istiqamətlərində Ermənistan silahlı qüvvələrindən məxsus 3 taktik pilotsuz uçuş aparatını, Horadiz istiqamətində isə 1 pilotsuz uçuş aparatını məhv edillər. Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə müzəffər ordumuzun möhtəşəm zəfərinə isə cəmi 19 gün qalırdı. İsmail Əmirli, ATV xəbər.